Az müştərilərimiz, yenə mallarımız gəldi. Baxın, bunlardan müştərilərimiz çox istəyirdi. Bunu bir dənə açım göstərim. Modellər çox gözəl bir şeylərdir. Əlbəttə bilirsiniz ki, 8 manat təkdir. Topdan satışı 7 manatdır. Bütün bölgələrə haradaysa çatdırılmamız da var. Yığıb götürə bilərsiniz. Bir qazır yenə gətirmişik. Kapşonlardır. Hər cür çeşitləri, hər cür rəngləri. Bunun, baxın, belə rəngi də var. Müştərilərimizin çox istəmişdi bunlardan. Səzərəkdə 5-ci sıra, 2-ci korpus, mağaza 20 yaxınlaşıb əldə eləyə bilərsiniz. 050-771-93-55 əlaqə nömrəmizdə kapşonların hər cür çeşitləri, hər cür modelləri yeni gəlib. Səzərəkdə 5-ci sırada 2-ci korpus, mağaza 20, 050-771-93-55 məlumat üçün əlaqə nömrəmizdə topdan satış ambardı. Bilirsiniz, nə qədər də desəz, çeşidimiz var, hər cür çeşiddən əldə eləyə bilərsiniz. Açıram, nədən oradan? Qrupda da hər şeyi paylaşacaq, bütün şəkillərini qrupda paylaşacaq. Qrupda da izləyəcəksiniz. Videolarında, baxın, bunlardan yenə gəldi, pişici modellərdən. İnstagramda, YouTube-da, TikTok-da hər yerdə izləyə bilərsiniz. Bütün bölgələrə harada desə çatdırılmamız var, sipariş verə bilərsiniz. Görüntülü zəng edib bir-bir hamısından seçə bilərsiniz. Şəkillərini də atırıq, seçirsiniz. Və hara istəsəz də yığıb göndərmə imkanımız da var əlbəttə ki. Rənglər, modellər çoxdur. Hamısı da fərqli-fərqli, bir-birindən gözəl çeşidlərdir əlbəttə ki. Ünvanımızı bilməyənlər üçün Xırdalanda mağazamız, bilirsiniz, yeni mağazamız yeri dəyişib və 10 metr belə deyim, yolun elə bir ki, qarşı tərəfinə keçib. Orada da mebel mağazasının aşağısıdır. Orada da hər şey əldə eləyə biləcəksiniz inşallah. Lökbatanda da, Xırdalanda da, Sədrət Ticarət Mərkəzində də hansı mağazamıza istəsəz yaxınlaşıb bütün çeşidlərdən, hər şeydən əldə eləyə bilərsiniz. Göndərməyimiz də var, gəlib götürə də bilərsiniz. Gələ bilənlər mağazamızı deyirik gəlirlər. Göndərməkdə əlbəttə ki, həmişə olduğu kimi bütün rayonlarla, onlayn vasitəsilə işləyirik.